Gədəbəy rayonunun iqtisadiyyatını əsasən kənd təsərrüfatı təşkil edir. Rayon ərazisində kənd təsərrüfatı məhsullarından ən çox yetişdirilən isə kartofdur. Son illərdə Gədəbəy kartofunun qiymətində artım müşahidə olunur. Bahalaşma nə ilə bağlıdır? Əməkdaşlarımız araşdırıblar, izləyək. Adı ilə tanınan Gədəbəy kartofunun bu il məhsuldarlığı aşağı düşüb. Təsərrüfat sahibləri bunu havaların quraq keçməsi, məhsul yetişən vaxtı isə aramsız yağan yağışlarla əlaqələndirirlər. Fermerlər deyir ki, ümumiyyətlə dadına da çatmayan Gədəbəy kartofunun hər ötən il məhsuldarlığı daha da aşağı düşür. Bu da təbii ki, qiymətə təsirsiz ötüşmür. Kartof ziyanlıq elədi. Nə qədər baha görünsə də maya dəyərinə satır. Məhsuldarlığın aşağı olmasına həm də gübrələrin keyfiyyətsizliyi təsir edir. Keyfiyyətsiz dərmanlar gəlir. Biz də bilmirik ki, o nədir, nə deyir. Vururuq elə vaxt olur, bir deyirsən, kartofu yandır. Kübrə baha, hər şey baha, ona görə də kartof az olur. Qiyməti hamısı təsir edir, toxum bir dəqiqə bahadır, Rusiyadan gələn toxumlar hamısı bahadır. Ona görə də əkib səpmək ücə sərf eləmir. Fermerlərin fikirlərini Gədəbəy Dövlət Aqrar İnkişaf Mərkəzinin direktoru Asif Nağıyev də təsdiqlədi. Bildirdi ki, məhsuldarlığın bol olması üçün rayonlaşmış kartof toxumlarından istifadə etmək lazımdır. Gübrənin keyfiyyətsiz olmasına gəlincə, Qida Təhlükəsizliyi Agentliyindən bildirildi ki, bunun günahkarı elə fermerlərin özləridir. Çünki onlar əksərən qeydiyyatdan keçməyən, istifadəsinə icazə verilməyən agrokimyəvi maddələrdən və pestisidlərdən istifadə edirlər. Qeyd edək ki, rayon ərazisində bu il 10.044 hektar kartof əkilib, 126.560 ton məhsul götürülüb. Mədinə Niknəcət, Saadət Ayazqızı, Rüfət Bayramov, ATV Xəbər.